Xoş gördük, dəyərli Reaksiya TV izləyiciləri. Reaksiya TV-nin efirində yenə bizim reaksiyadır. Bir neçə gündür ki, mətbuatdan və sosial şəbəkələrdən izləyirəm ki, Azərbaycan Respublikasının Dağlıq Qarabağın Azərbaycanlı icmasının Twitter hesabını Twitter bağlayıb. Və bununla bağlı da Dağlıq Qarabağın Azərbaycanlı icması petisiya başlayıb, imzalama kampaniyası başlayıb ki, Twitterə qarşı, yəni haqsız olaraq nədən bu hesab bağlanılıb? Və mən də bugün qarşıma çıxdım, mən də imzaladım bu petisiyanı. Amma baxdım ki, cəmi 645 insan imzalayıb bu petisiyanı. Və biz də Twitterdən incirik, küsürük ki, nədən bizim hesabımız bağlanılıb? Sizcə günah özümüzdə deyilmi? Biz bu qədər biganeyik öz taliyimizə. Biz bu qədər biganeyik bu milli məsələlərə. Bu Dağlıq Qarabağın Azərbaycanlı icması bizim milli məsələmizdir. Bu məsələdə hər bir vətəndaşımız, biz 10 milyonluq bir xalqıq. Necə olur? Cırtdan bir ölkəyə Ermənistan götürür bizim hesabımızı Twitterə bağlatdıra bilir. İşğalçı dövlət ola-ola, işğala məruz qalan tərəfi haqsız göstərib bağlatdıra bilir. Amma bu boyda 10 milyonluq bir xalq, dünyada 50 milyonluq olan bir xalq 645 cəmi imza toplaya bilib. Mən buradan xahiş edirəm hər bir izləyicimizdən ki, çox xahiş edirəm, bu petisiyanı tapın, mən də bu videonun altında bunun keçidini qoyacağım bu petisiyanın. Mütləq girin, imzalayın, bu bizim milli məsələmizdir, bu bizim milli davamızdır. Biz burada öz gücümüzü göstərməliyik. 2016-cı ildə biz də İrəvan 2018 hərəkatı yaratmışdıq, təsis etmişdik. Bugün də var, sadəcə müəyyən qədər fəaliyyətimiz geniş deyil. Çünki Azərbaycan dövləti bizə dəstək olmadı bunun üçün. Amma biz də həmin vaxtı Twitterdə, Facebookda, Googleda hesablar yaratmışdıq. Bizim də yaratdığımız hesablar bir həftənin içində bağlanıldı. Və biz həmin hesabları bərpa edə bilmədik. Məcbur olub başqa hesablar yaratdıq. Ermənilər orada da bizə güc gəldi. Dəyərli izləyicilər, mən hər zaman buradan deyirəm ki, informasiya müharibəsində biz uduzuruq. Bunu biraz qulaq ardına vururlar, bunu biraz görməzdən gəlirlər, bunu biraz eşitməzdən gəlirlər. Amma müharibə şəraitində yaşayan bir ölkənin ən vacib işi informasiya müharibəsində iş qurmaq olmalıdır. Baxın da, bu da sübutu. İşğala məruz qalan, torpağın yiyəsi özünə hesab yaradır və Twitter bu hesabı bağlayır. Və biz də buna 645 nəfər cəmi imza atır. İndi gəlin, real danışaq. Tutalım, bu petisiyanı təqdim elədik Twitterə. 1000 nəfərlə, 2000 nəfərlə, 3000 nəfərlə bu qəbul oluna bilərmi? Bunun reallığına inandıra bilərikmi? Bu petisiyanı milyonlar imzalamalıdır, milyonlar. Biraz milli olaq da, nə vaxta qədər biz belə öz taliyimizə biganə olacaq? Nə vaxta qədər belə dırnaq arası baxacaq bu kimi məsələlərə? Əşi ermənidir də. Əşi ermənidir deyə biz bu günlərə gəlib çıxmışıq. Bu bizim atalarımızdan gəlir. Bu bizim babalarımızdan gəlir. Bizim atalar misallarımız var. Deyir, erməniyə dair deyərəm işimin xatirinə, işim keçənə qədər. Niyə? Niyə mən erməniyə dair deməliyəm işimin xatirinə? Biz bu atalar sözlərindən imtina etməliyik. Çünki elə bizi atalarımızın səhvləri olub ki, biz bu günlərə gəlib çıxmışıq və bu atalar sözlərini də bu gündə biz istifadə edirik. Eyni zamanda deyir, el üçün ağlayan kör qalar. Niyə kör qalmalıdır ki? Niyə bizim millət onun üçün ağlayanı kör qoymalıdır ki? Dəstək olaq da. Baxırıq ki, kimsə el üçün bir iş görürsə, ona dəstək olmaq lazımdır da. Niyə olmayaq? Niyə biz bu bizi mənəviyyatlıqdan çıxardan, bizi bizlikdən çıxardan bu atalar sözlərini bu gündə istifadə etməliyik, bunlara əməl etməliyik? Bunlardan imtina etmək lazımdır. Mən erməniyə niyə dair deməliyəm? Niyə? Erməni mənim düşmənimdir. Bütün tarixi faktlar da var. Tarixi faktlar dedikdə istəyirəm sizə bir məqamı da qeyd edim ki, mən Dağlıq Qarabağ Azərbaycanlı icmasının bugünkü petisiyasını imzalayandan sonra maraq üçün daxil olub onların saytına da baxdım. Baxdım ki, bu saytda da məlumatlar
fəsadlıq təşkil edir. Xüsusi olaraq xarici dildə məlumatlar, azərbaycanlıların Qərbi Azərbaycan torpaqlarından köçürülməsi ilə bağlı olan məlumatlar. Siz indi ekranda görürsünüz. Baxın. Sonra da deyirik ki, bizim hesablarımızı niyə bağlayırlar? Axı, biz özümüz düzgün iş qura bilmirik. Baxın, indi mən buradan müraciət edirəm Dağlıq Qarabağın Azərbaycanlı icmasına. Bu yaxınlarda tədbir keçirmişdilər. Millət vəkillərini falan yığmışdılar. Nəsə imzaladılar, bilmirəm. Hərçənd ki, mən bunları da mənasız hesab edirəm. Millətlə iş görmək lazımdır, millətlə. Kabinetlərdə oturub fəaliyyət göstərmək lazım deyil. Dövlətdən qrant alıb vətənpərvər olmaq lazım deyil. Və yaxud da qeyri-rəsmi yollarla dövləti talayıb vətənpərvər olmaq lazım deyil. Millətlə işləmək lazımdır. Və bu sayt, xüsusi olaraq bu Dağlıq Qarabağ Azərbaycanlı icmasının saytı o qədər mükəmməl olmalıdır ki, burada məlumatlar o qədər mükəmməl olmalıdır ki, amma gördüyünüz kimi, bunların heç saytlarından xəbərləri yoxdur. Rusça məlumatlar kəsatdır, ingiliscədə, o qaydada, hətta Azərbaycancada. Niyə nəzarət eləmirsiniz? Niyə nəzərə almırsınız ki, artıq informasiya əsridir? Bir adam qoyun, qoyun o saytlarla məşğul olsun. Qoyun orada əski məlumatları doldursun. Sonra da bu başımıza bu bəlalar gəlməsin. Mən yenə deyirəm, burada günah bizim özümüzdədir. Bizim özümüzdədir ki, biz özümüz ola bilmirik. Biz milli məsələlərdə biganə yanaşırıq, dırnaqarası yanaşırıq. Bir xalq olaraq ayağa qalxıb milli məsələlərdə bir sözü deyə bilmirik. Mən yenə deyirəm, Dağlıq Qarabağ Azərbaycanlı icmasının bugün başlattığı petisiya ümumxalq məsələsidir. Biz bu sosial şəbəkələrə göstərməliyik ki, səhv etmisiniz. Bu bizim torpağımızdır, biz işğala məruz qalmışıq. Amma biz sosial şəbəkələrlə təəssüf ki, düşməndən fərqli olaraq işləyə bilmirik. Azərbaycan dövləti bu sahəyə kifayət qədər ciddi diqqət ayırır. Xüsusi olaraq Prezident yanında QTL-lərə Dövlət Dəstəyi Şurası var ki, hər il bu kimi məsələlərə çox ciddi diqqət ayırır və ciddi də layihələr ayrılır bu kimi məsələlərə. Düzdür, maliyyə az da olsa, amma ayrılır da, iş var. Vicdan lazımdır, vicdan. Vicdan. Milli məsələ ilə bağlı ayrılan işə vicdanla xidmət etmək lazımdır. Gedib ondan özünə biznes yaratmaq lazım deyil. Gedib ondan özünə, nə bilim, başqa-başqa işlər görmək lazım deyil. Görün, mən başa düşürəm, insanıq yaşamaq da lazımdır. Amma vicdanla etmək lazımdır. Milli məsələlər üzərindən alver etmək lazım deyil. Mən konkret adamlar tanıyıram. Mən tanıyıram ki, bu adamlar efirdən, oradan, buradan timsah gözyaşları tökürlər. Vətən, millət deyə deyə. Ağlayırlar hətta yeri gələndə də. Amma baxın, vətən millət adına ayrılan vəsaitlərdən həmin adamlar özlərində biznes qurublar. Şərait qurublar. Biznesmen olublar. Bu arada biznesmen demişkən, o gün təsadüfən baxıram ki, Sovet dövründə Ali Sovetin üzvləri kimlər idi? Ziyalılar, alimlər, bəstəkarlar, yazıçılar, şairlər, millətin içindən olan adamlar. Bugünkü parlamentdə kimlərdir? 90% biznesmenlərdir. 90% biznesmenin də yalnız biznes maraqları ola bilər. Onun millət xalq maraqları yoxdur. Mən ona görə hər zaman deyirəm ki, birinci növbədə biz islahatlarda parlamentdən başlamalıyıq. Yeni parlament seçkiləri olmalıdır. Və bu parlamentdə milləti təmsil edən adamlar oturmalıdırlar. Biznesmenlər yox. O biznesmenlərin bu millətin vəziyyətindən xəbəri yoxdur. Onlar üçün toxunacdan xəbəri yoxdur. Misalı, bax, elə onlara aiddir. Millətin içindən olan, millətini sevən adamlar, qanı təmiz adamlar təmsil etməlidir Azərbaycan parlamentində milləti. Baxın, o zaman biz istər informasiya müharibəsində olsun, istər digər sahələrdə olsun, qələbə qazanacağıq. Dövlətə dəstək olmaq lazımdır, dövlətə kömək eləmək lazımdır. Kömək necə etməlisən? Təmsil olunaraq. Millətin adamları millətini təmsil etməlidir dövlət qurumlarında. Yoxsa bütün dövlət qurumlarında qondarma bir ictimai şura yaradıblar, güya bunlar ictimaiyyəti təmsil edirlər. Hamısı da eyni adamlardır. Açın siyahlara baxın. Bütün nazirliklərdə olan ictimai şuralar hamısı eyni adamlardır. Burada da var, orada da var, orada da var, orada da var.
Heç birinin də, indi təbii ki, bir neçəsinin çıxmaq şərti ilə, millətdən xəbəri yoxdur. Heç birinin də maraqlarında yoxdur millətin maraqları. Ancaq öz maraqlarını düşünür. Ancaq oradakı postundan da öz maraqları naminə istifadə edir. Mən belə başa düşürəm ki, yəqin həmin dövlət qurumlarında da elə belə adamlar sərf edir. Ki, onlara ehtiyac yoxdur. Millətin sözünü deyən, millətin maraqlarını müdafiə edən adamlar həmin qurumlarda təmsil olunsunlar. Demək ki, həmin qurumların da millətə xidmət etmək niyyətləri yoxdur. Əks halda deyərdilər ki, ay balam, bu bir nəfər bir yerdə olar da. Bir nəfər 10 yerdə olmaz ki. Bu 10 yerdə olsa necə işini aparacaq, necə görəcək? Fiziki olaraq çatmayacaq gücü. Qoyun millətin içindən olsun, önəmli deyil tanınmış adam olsun. Tanınmayan olsun, millətin içindən olsun. Millətin özündən olsun ki, o onun dərdini bilir, o onun sərini bilir. Və bu, saxta vətənpərvərləri, bu yalançı timsah gözyaşı tökənləri, çəkmək lazımdır kənara. Bu adamlar məhv elədilər bizi. Uzun illərdir biz informasiya müharibəsi aparırıq deyirik. Buyurun, bu da sizin informasiya müharibəniz. Twitter Dağlıq Qarabağın Azərbaycanlı icmasının hesabını bağlayır. Niyə? Çünki biz informasiya müharibəsində yoxuq. Fəaliyyətimiz yox səviyyəsindədir. Niyə? Səbəb nədir? Axı biz ermənilərdən daha çoxuq. Axı bizim maddi vəsaitlərimiz də, texniki vəsaitlərimiz də, hər şeyimiz ermənilərdən çoxdur. Çox olduğu halda, bəs nədən uduzuruq, nədən? Çünki bu işə təhkim olunanların milli məsələdə mən onların milliyyətinə şübhəm var. Nəsə yəqin ki, bunların problemi var. Nəsə qanlarında problem var. Ya nə var, mən başa düşmürəm. Əks halda milli məsələdən su istifadə etmək, milli məsələdən öz xeyrinə istifadə etmək bu vətən xainliyidir. Bunun başqa adı yoxdur. Önəmli deyil getsin cəhbədə düşmənə satqınlıq eləsin. Vətən xainliyi etsin. Bu da satqınlıqdır. İnformasiya müharibəsində düzgün aparmamaq bu da vətən xainliyidir. Artıq 21-ci əsrdir. Dəyərli izləyicilər, 21-ci əsr. İnternet əsridir. Kosmos əsridir. Sürət əsridir. Bugün biz çox geridə qalmışıq. Və əgər biz informasiya müharibəsində Twitter kimi bir sosial şəbəkəni inandıra bilmiriksə, sabah biz torpaqlarımız uğrunda hansı müharibəni aparıb dünyanı inandıra biləcəyik? Buna görə də bizim bu sahəyə çox ciddi diqqət ayırmağımız lazımdır. Mən buradan müraciət edirəm iş adamlarına, xüsusi olaraq. Çünki ermənilərdə dövlət olara işini ayırmır, iş adamlarıdır. Ay hürmətli iş adamları. Özünüzə hər yerdə reklam edirsiniz. Bir dənə iş görüb, 10 dənə reklam edirsiniz. Ha, bu millət üçün dedin də, bu vətən üçün dedin də, edirsiniz, amma onu da reklam edirsiniz və yaxud da tapşırıqla edirsiniz. Gözləyirsiniz, sizə yuxarıdan kimsə tapşırsın ki, gedin filan işə dəstək olun. Niyə sizi tapşırım aldılar? Sizin özünüzün vicdanı olmalıdır. O vicdanınız sizi tərpətməlidir. Tərpətməlidir ki, mən milli məsələlərə qoy vəsait ayırım. Qoy Azərbaycan informasiya müharibəsində irəli getsin. Mən inanmıram ki, bu işə vəsait ayırmağınıza görə kimsə sizə problem yaratsın. Ancaq sizə sağ ol deyə bilərlər. Təbii ki, Azərbaycan dövlətində. Amma dövlətin içində olan ermənilər ki var, ki heç də ermənilərdən fərqlənmirlər, onlar sizə problem yarada bilərlər. Onların da problemi boşdur. Biz bir olsaq, biz millət olsaq, biz milli məsələlərimizdə yumruq olsaq, hər şeyə qalib gələ bilərik. Bugün bizim tək çıxışımız informasiya müharibəsində sistemli fəaliyyət göstərmək olmalıdır. Və buna da vəsait ayrılmalıdır. İstər dövlətdən, istər qeyri-dövlətdən, istər də iş adamlarından. Biz ayrılmalıyıq ki, müasir dünyada, 21-ci əsrdə bir sosial şəbəkə bizim haqqımızı tanımırsa, deməli biz informasiya müharibəsində heç bir iş görməmişik. Və sabahki döyüşdə də qələbənin 50%-ni məhz informasiya müharibəsi təmin edir. Əgər burada iş qurmamışıqsa, sabah orada da ucuzacaq. Bunu demək mənim üçün nə qədər çətin olsa da, amma bu həqiqəti demək lazımdır. Və saxtakarları bu məsələdə kənarda qoymaq lazımdır. Gedin alverinizi edin. Gedin corabınızı satın, əyəqqabınızı satın, nə bilim, restoranlarınızı işlədin. Çəkilin qoyun bu millət
öz taleyini əll etsin. Yetər bu millətin pulunu alıb, iş görürük deyib özünüzə şərait qurdunuz. Qurdunuz, haram xoşunuz, gedin işləyin. Çəkin neçə olmasa indi, bu dövrdə, bugünkü gündə bu xalq öz taleyini müəyyən etsin. Bu xalq öz mübarizəsini qursun. İnformasiya cəhbəsində öz döyüşünü aparsın. Burada da gəlib mani olursunuz. Burada da puldan ötürü, əziz dəyərli izləyicilər, puldan ötürü nədir nədir o pullar bunların əlindən çıxmasın. Bunların biznesləri azalmasın. Bu biabırçılıqdır. Bu faciədir. Biz bu faciəni bugün yaşayırıq. Buna son vermək lazımdır. Son vermək lazımdır və millətimiz milli məsələlərdə bir olmağı bacarmalıdır. Millətimiz bu kimi adamlara əşi, eyb yoxdur, işimin xatirinə dinməyim, erməniyə dair edilən işimin xatirinə deməməlidir. Belə adamları üzünə deyib kənarda qoymağı bacarmalıdır. Çəkil kənara, get alverini et, qoy biz döyüşümüzü aparıq, qoy biz müharibəmizi aparıq. Bunu bacarmalıyıq. Bunu bacarmaq üçün də millətimiz siyasi mövqeyindən asılı olmayaraq bir-birinə düşmən yox, mehriban olmağı bacarmalıdır. Ona görə də mən bütün verilişlərimdə hər zaman deyirəm ki, gəlin mehriban olaq. Belə, dəyərli izləyicilər, bugünkü buraxılışımız da sona çatdı. Hər birinizdən xahiş edirəm ki, Azərbaycanda hadisələrə milli reaksiya verən internet televiziyasının YouTube platformasında olan kanalına abunə olun, videolarımızı bəyənin, paylaşın ki, bizə dəstək ola biləsiniz. Sağ olun. Azərbaycan, azadlıqdır, bizə mərhəm, sənə dərman.